Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'ın Sistan ve Bəlucistan eyaletinin Pakistanla sərhətində azı 6 İranlı sərhətçi ölüb. Oxu24.com haber verir ki, bu barədə Tasnim agentliyi məlumat yayıb. Bildirilib ki, sərhəddə baş verən insident zamanı sərhəd qoşunlarının daha 2 zabiti yaralanıb. Bazar günü gecə adı açıqlanmayan terrorçu birləşmənin üzvləri Siravan sərhəd alayının məsuliyyət zonasında İranın ərazisinə daxil olub. Toqquşmalar nəticəsində radikallar İran-Pakistan sərhədini keçərək İran ərazisini tərk etməyə məcbur olublar. Terrorçu birləşmələrinin sıralarında agentliyin məlumatına görə itkilər də var, lakin onların dəqiq sayı verilmir.